Paytaxt məktəblərindəki məktəbə hazırlıq qruplarına uşaqların qəbulu üçün elektron sistemdə 17377 ərizənin onlayn qeydiyyatı aparılıb. Bu barədə Bakı şəhəri üzrə təhsil idarəsinə məlumat verilib. 2019-2020-ci dərs ili üçün məktəbə hazırlıq qruplarına avqustun 26-dan başlanmış elektron qeydiyyat prosesi sentyabrın 25-nədək davam edəcək. Dövlət ümumi təhsil məktəblərində bu il ilk dəfə olaraq məktəb hazırlıq qruplarına elektron qeydiyyat sistemi bütün ölkəni əhatə edir və 26 avqustdan başlayan elektron qeydiyyat prosesi bu gün avqustun 30-una artıq günorta saatlarına olan məlumat əsasən 18 minə yaxın paytaxt üzrə uşaq qeydiyyatdan keçib. Bu isə ümumilikdə paytaxt üzrə məktəb hazırlıq qrupuna cəlb olunacaq uşaqların təxminən 40% civarında bir göstəricidir. Və bu göstərici deməyə əsas verir ki, məktəb hazırlıq qruplarının elektron qeydiyyat prosesi uğurla davam edir və valideynlər elektron qeydiyyat sistemindən səmərəli istifadə edə bilirlər.